Noyabr ayının 22-sində Azərbaycanda ədliyyənin yaranmasının 100 illiyi tamam olur. Rezonans proqramı ədliyyə sahəsində aparılan uğurlu islahatların tərkib hissəsidir. Düz 5 ildir bu proqram həbsxananın bütün qapılarını tamaşaçıların üzünə açır. Bu illər ərzində cəza çəkmə müəssisələri ilə bağlı elə bir qaranlıq məsələ qalmayıb ki, rezonans onu işıqlandırmasın. Açığını deyim ki, penitensiar xidmət fəaliyyətimiz üçün hər cür şərait də yaradıb. Bu telelayihənin məqsədi həbsxanada şov düzəltmək yox, məhkum həyatlarını, səmimi etirafları və peşmançılığı olduğu kimi göstərməkdir. Məqsəd 1-dir. Qoy onların səhvlərini və günahlarını ekranda görənlər bir daha bu səhv və günahları təkrar eləməsinlər. Həbsxana həyatının ağrı və acısını duymasınlar. Rezonans məhkumların elədiyi cinayətə bəraət qazandırmır. Onlar elədiyi cinayətə görə haqlı cəzalarını alıblar. Amma bir şeyi unutmaq lazım deyil. Onlar azadlıqdan məhrum olunub. İnsani hüquqlarından yox. Onların səs vermə hüququ var. Onlar öz doğmalarına vaxtaşırı zəng eləyib hal-əhval tutur. Ailələri ilə uzun müddətli görüşür. Hətta qısa müddətli azadlığa səfər də eləyirlər. Bu, Azərbaycan dövlətinin öz məhkum vətəndaşlarına göstərdiyi humanist siyasətin göstəricisidir. Məhkumların islah olunmasında həm dövlətin, həm də ailənin rolu vacib məsələdir. Ailələri məhkumların yolunu gözləyəndə onların azad həyata layiqli vətəndaş kimi qayıtmaq şansı çoxalır. Bəzən ailələr məhkumlardan imtina eləyir, acığa düşüb illərlə onların yanına gəlmir. Belə olanda məhkumların məhbəs həyatı iki qat ağırlaşır. Belə hallarda rezonans həmişə onlara dayaq olur. Gəlmirlər yanıma. Hər bir insanın səhvi olar. Allahdan istəyirəm ki, bir dənə övladımı üzün görüm. Hal-hazırda heç kim yanıma gəlib getmir. Bir qardaşım gəlib gedirdi, o da son vaxtlar gəlmir. Burada ən çox mənə narahat edirəm. Necə demək? Təkili olmağım. Rezonans məhkum proqramıdır. İki cəza çəkmə məkanında, qadın və kişi həbsxanasında çəkilişlər üçün studiya qurulub. Həbsxanada studiya quran dekorçular və bəzi yaradıcı, texniki işçilər də məhkumlardır. Yəqin bizimlə razılaşarsınız. Həbsxana həyatını məhkumlardan yaxşı heç kim bilməz. Elə o səbəbdən bu telelayihənin hazırlanmasında məhkumlara daha geniş yer verilir. Yer verilir ki, əsl həbsxana hekayələri yaransın. Həbsxana tarixində ilk dəfə məhkum həyatı olduğu kimi göstərilsin və heç kim bu hekayələrin baş qəhrəmanı olmaq istəməsin. Məhkumlar bayram günlərini çox ağrılı keçirir. Çünki bayramı öz ailələri ilə bir yerdə keçirmək istəyirlər. Ona görə də bayram vaxtı məhkumların narahat anları daha çox olur. Həbsxanalarda bayram tədbirlərinin keçirilməsi bu narahatçılığı nisbətən azaldır. Belə tədbirlər məhkumlar arasında uzun müddət müzakirə mövzusu olur. Rezonansın həbsxanalarda təşkil elədiyi bayram konsertlərində dövlətimizin bir anlığa olsa da məhkumları unutmadığını göstərmək istəmişik. Məhkumlar cəza çəkmə müəssisələrində təşkil olunmuş seçki məntəqələrində səs verir. Həbsxanaların olduğu ərazilərdən seçilən millət vəkillərinin bura gəlib öz məhkum seçiciləri ilə görüşüb-görüşməməsindən asılı olmayaraq, rezonans yenə də öz missiyasını davam elətdirir. Açıq qapılar təşkil eləyib, millət vəkilləri ilə məhkumların görüşlərini keçirir. Bu görüşlər çox səmimi, açıq və obyektiv olur. Penitensiar sistemin rəhbərliyinə Ədliyyə Naziri cənab Fikrət müəllimə təşəkkürümü bildirirəm ki, bu təşəbbüsü dəstəkləyib. Mən hesab edirəm ki, bu çox əhəmiyyətli bir proyektdir və insanların hüquqlarının qorunması ilə bağlı bizim cəmiyyətimizin əslində ayrılmaz tərkib hissəsi olan məhkumların, onların cəmiyyətə inteqrasiyası üçün müstəsna müsbət bir rol oynayacaq. Mayın 24-də Prezident
Cənab İlham Əliyev Azərbaycan Xalq Cumhuriyyətinin 100 illiyi, 28 may Respublika günü ilə bağlı geniş miqyaslı əf sərəncamı imzaladı. Bu, həm insan haqları və əsas azadlıqların təmin olunması istiqamətində atılmış növbəti addım, həm də dövlətin apardığı davamlı humanist siyasətin parlaq təzahürüdür. Allah prezidentimizin yanına sağlık versin. 5 ildir içerideyim. Allah onun kömək olsun. Bizi sevindirdi, alemize kavuşturdu. Sevincimden hiç ara sığışa bilmirəm. Bəlkə də nə bilim, hələ anadan olandan bu qədər sevinməmişdim. Həmişə olduğu kimi bu dəfə də Ədliyyə Nazirliyinin penitensiyar xidməti dərhal bu sərəncamın icrasına başladı. Bütün cəza çəkmə müəssisələrində olduğu kimi 4 saylı qadın həbsxanasında keçirilən tədbirdə də Ədliyyə Nazirliyinin, penitensiyar xidmətin məsul işçiləri və qeyri-hökumət təşkilatlarının nümayəndələri məhkumları təbrik edib, onlara azadlıq vəsiqələrini təqdim etdilər. ...634 məhkuma şamil olunmuş bu əf, müstəqillik illərində indiyə qədər verilən ən böyük əf oldu. ...6 il müddətində həbs almışdım. Onun üçün 9 ayını oturmuşam, 2 il 3 ayını mənə azadlığıma qovuşdurub. Öz ailəmə qovuşdurub. Dərin minnətdarlığımı, təşəkkürümü bildirirəm. Bir dəfə səhv etmiş insanların bağışlanmaq hüququ var. Bugün biz onlara yenidən cəmiyyətə öz yerlərini tutmalarına, layiqli həyat yaşamalarına şans verməliyik. Hər bir cinayət törədən insan öz səhvlərini təbii ki, dərk etməlidir və gələcəkdə bu səhvlərə yol verməməlidir. Möhtərəm prezidentimizə əf fərmanı ilə müraciət elədik. Sağ olsun möhtərəm prezidentimiz. Bizi əfdən qeydə aldı. Mən bu əziz gündə sevinməyimi bütün valideynlərə arzulayıram ki, bir də heç kimin yolun buradan salmasın. Rezonansın video yaddaşında əf sərəncamlarının və amnistiya aktlarının icra olunması haqqında kifayət qədər material var. Bu görüntülərə baxanda insanların mərhəmət hissinə necə ehtiyac duyduğunun bir daha şahidi olursan. Elə rezonans proqramı özü də dövlətin məhkumlarla bağlı apardığı humanist siyasətin nəticəsində yaranıb. Millət vəkillərinin, hüquq müdafiəçilərinin bu proqram çərçivəsində dəfələrlə cəza çəkmə müəssisələrində olub məhkumlarla birbaşa ünsiyyət qurması da bu humanist siyasətin bariz nümunəsidir. Dünya Penitensiyar Xidmətinin tarixində ilk dəfə olaraq Azərbaycanın cəza çəkmə müəssisələrində vaxtaşırı olaraq məhkumlara şəxsiyyət vəsiqələri verilir. Asan xidmətinin dəstəyi ilə məhkumlara onların cəza çəkdikləri müəssisədə şəxsiyyət vəsiqələri təqdim olunacaqdır. Belə tədbirlər məhkumların həyatında əhəmiyyətli yer tutur. Onlar başa düşür ki, dövlət onların azad həyata layiqli şəxsiyyət kimi qayıtmasına inanır və bu istiqamətdə işlər görür. Son vaxtlar həbsxanalarda şərait hiss olunacaq qədər yaxşılaşıb. Müasir tələflərə uyğun ibadət yerləri, idman zalları, kitabxanalar və görüş otaqları tikilərək məhkumların ixtiyarına verilir. Görüş, özüm görüş, belə şey olmayıb burada. Otaqlar pis gündə idi, indi remont əridə, zonda da yaxşı idi, salon yaxşı, yemək yaxşı idi, hər şey yaxşı idi.
Məhkum doğmalarının paytaxta gəlib getmə problemini həll eləmək üçün regionlarda yeni həbsxanalar tikilir. Azad həyata qayıdan məhkumlara öz həyatını qurmaq üçün bir dəfəlik müavinətlər verilir. Həbsxanadan sonra getməyə yeri olmayan keçmiş məhkumlar üçün adaptasiya mərkəzləri də tikilir. Bu, həyatda tutduğu sosial vəziyyətdən asılı olmayaraq, dövlətimizin hər bir vətəndaşa göstərdiyi humanist siyasətin göstəricisidir. Penitensiyar xidmətin cəza çəkmə müəssisələrində mütəmadi olaraq məhkumların əl işlərindən ibarət sərgi də keçirilir. Burada nümayiş olunan məhkumların əl işlərini tədbir iştirakçıları maraqla seyr eləyir. Bu fakt onu sübut edir ki, bir vaxtlar cinayət törətmiş əllər faydalı və yaradıcı iş də görə bilər. Artıq Rezonans adlı bu telelayihədə ən inkişaf eləmiş ölkələrin nümayəndələri Azərbaycandan örnək götürdüklərini açıq-aşkar söyləməyə başlayıblar. Avropadan gələn qonaqlar, hüquq müdafiəçiləri həbsxanada qurulmuş bu studiyaları görəndə heyrətlərini gizlədə bilmədilər. Almaniyanın Bruxell həbsxanasının rəisi Thomas Müller üçünsə bu göydən düşmə ideya oldu. Məhbusların gündəlik fəaliyyətlərində psixoloji və ictimai əhəmiyyət kəsb edən bu cür layihənin olması çox təqdirə layiqdir. Biz bunları Qərbi Avropa ölkələrində də görmək istərdik. Mən özüm bunu çox bəyənirəm, bunu əla sayıram. Cənab Thomas da dedi ki, biz bunu ölkəmizdə tətbiq edəcəyik. Bu çox möhtəşəm layihədir. Ancaq tərifə layiq sözlər deyə bilərəm. Mən buna heyran olmuşam. Mən heç vaxt belə bir studiya görməmişəm. Özü də həbsxanada. Biz bura gələndə biraz müzakirələr edirdik ki, görəsən bu necədir, amma sizi inandırım ki, bu sadəcə möhtəşəmdir. Amma mən Almaniyaya qayıdan kimi nazirə məruzə edəcəm və çalışıb icazə alacam ki, belə bir şeyi tətbiq edək. Rezonans ədliyyə sahəsində islahatların uğurla getməsindən ardıcıl olaraq xəbərlər verir. Bu layihə Azərbaycana baş ucalığı, məhkum ailələrinə də rahatlıq gətirir. Rusiyanın mərkəzi telekanalında da, Azərbaycan telekanalında dünyada analoqu olmayan Rezonans adlı bu telelayihənin həyata keçirilməyindən ətraflı söhbət açılıb. Утренняя Литочка немного напоминает заседание суда. Главный редактор – начальник исправительной колонии, консультанты – правозащитники, операторы, ведущие, корреспонденты – заключенные. Вот только речь не об уголовных статьях, а о содержании будущей передачи. Этот проект поможет заключенным легче адаптироваться к обычной жизни, обрести уверенность в себе. Эльгиз Мамедов с камерой обращаться умеет. Когда-то съемки были его хобби. Правильно построить кадр, подметить детали – для него работа привычная. Поэтому сейчас он здесь главный оператор. Друзья по камере просят снять каждого в отдельности, рассказать про их судьбу. А я объясняю, что всех сразу снять не получится. Но впереди много времени. Мы обязательно расскажем обо всех. Фарман Умраев ведет рубрику о спорте. Все свое свободное время он отдает тренировкам, да и других старается привлечь к полезному занятию. Я хочу сказать родителям, чтобы не беспокоились обо мне. Жив и невредим, занимаюсь спортом. До конца срока осталось 8 лет. Поймите меня, но не бывает человека без ошибок. Вот я совершил одну из них. Бог простит. Пока одни тренируют жимлёжа, другие изучают языки. Студент из Нигерии Оловя Абдулмутиу за 2 года, проведенных здесь, научился свободно разговаривать на азербайджанском. В начале 2013-го он был помилован указом президента, но своих новых товарищей не забыл. Теперь он звезда эфира для заключенных. Я здесь отбывал срок. Знаю про всех практически все. Да, я не ищу им оправдания. Да, переступили закон, но поверьте, здесь многие отбывают срок из-за того, что в жизни ищут справедливости. А это концерт по случаю Навруза, съемочная площадка, актовый зал. Перед заключенными выступают артисты. Шквал аплодисментов исполнителю шансона, но немало интереса к выступлению мастеров механы. Среди заключенных тоже есть таланты. По очереди, передавая микрофон, начинает механо с известного припева «Тюрьма, давай, до свидания». Yeah.
Теперь весь материал необходимо расшифровать и смонтировать. Программу надо сдать в эфир 21 марта, к празднику весны. Каналу нужны умелые сотрудники, поэтому скоро здесь организуют бесплатные курсы. Rusiya Federasiyası cəzaların icrası federal xidmətinin Riyazan şəhərində yerləşən Hüquq və İdarə Etmə Akademiyası. Bu ali təhsil ocağı Azərbaycan Respublikası Ədliyyə Nazirliyinin penitensiyar xidməti üçün ixtisaslı kadrlar hazırlayır. Rezonansın çəkiliş qrupu bu akademiyada olub, burada oxuyan azərbaycanlıların necə təhsil aldığının şahidi olub. Rezonans verilişinə mən kifayət qədər baxmışam. Orada məhkumların bəzilərində hətta mən onların törətdikləri cinayətdən çox peşman olduqlarını və onu səmimi etiraf eləməklərinin şahidi olmuşam. Və də bu, mən elə düşünürəm ki, onların gələcək həyatında ictimaiyyətə xeyirli bir şəxs kimi azadlığa buraxılmağında çox böyük rol oynayır. Bura Qobustan həbsxanasıdır. Burada azadlığı bir daha görməyəcək insanlar, ömürlük məhkumlar cəza çəkir. Bura ömürlük məhkum üçün cəzanın və dərdin başlandığı, amma heç vaxt bitmədiyi qapalı bir məkandır. Burada dərd də, cəza da, ömür bitən də bitir. Rezonansın video yaddaşında dövlətin Qarabağ müharibəsi veteranlarına göstərdiyi qayğı haqqında da kifayət qədər material var. Keçmiş döyüşçü İmran Mirzəyevin vətən qarşısındakı xidmətləri cavabsız qalmadı. O ömürlük məhkum olsa da ailəsi yeni tikilmiş evlə təmin olundu. Amma o bu evin heç şəklini də görməyib. Allah prezidentimizə də can sağlığı versin. Təzə ev verdi mənə yanvarın 29-u 2016-cı ildə. Rezonans Şabran şəhərinə yollanıb, keçmiş döyüşçü və ömürlük məhkum İmran Mirzəyevə verilmiş təzə evdə də oldu. Rezonans keçmiş döyüşçü və ömürlük məhkum İmran Mirzəyevin yeni evində və ömürlük kamerasında oldu. Onun həbsxana hekayəsi ilə tanış oldu. Aydın oldu ki, dövlət müharibədəki xidmətlərinə görə İmranın ailəsini evlə təmin edib. Ailənin dolanışığı üçün təqaüdlər də verir. Yəni, İmranın vətən qarşısındakı xidmətləri cavabsız qalmayır. Təzdənə köçmüşük bura, orada yaşayırdım, indi köçmüşük burada, burada yaşayırıq. İmranındır, Allah prezidentimizə can sağlığı versin. Pensiya ayırıb, prezident təqaüdü alıb, ayırıb. Onların hamısını, kartları mənim əlimdədir. Alıram, balalarıma yedizdirirəm. Allah canı sağ eləsin prezidentimizdən. Allah da alıb, bu Azərbaycan xalqın üstünə əksik eləməsin. Təşəkkür edirik prezidentimizə, Ali Baş Komandana. Hər vətəndaşın qayğısına qalır. Ömürlük məhkum şair Sergey Strelyayevin həbsxana hekayəsindən bir parça. Onun yazdığı kitabların təqdimatı həbsxanada olur. O, gələcək həyat yoldaşını da həbsxanada tapıb. Onun nikah mərasimi də həbsxanada olub. Hər nağıl bitir, yalan çıxır, gedir doğru qalır, bir sevgi itir, yerində bir şirin ağrı qalır. Ömürlük məhkum şair Sergey Strelyayevin həbsxana hekayəsinin yeni və kiçik qəhrəmanı da dünyaya gəlib. Bu kiçik qəhrəman da bu faciəli hekayənin baş qəhrəmanları kimi bu ömürlük cəzanın ağrısını daşımalı olacaq. İstəsə də, istəməsə də. Daniel adlı bu körpə günlərin bir günündə dil açanda və bu qapalı məkana qonaq gələndə yəqin ki, atasından soruşacaq. Ata, sən burada nə gəzirsən? Uşaq nə qədər fərasət dağıl olsa da, amma nəyə görə insan həbsdə olduğunu çətindir başa salmaq, valla. Arada görürsün ki, böyük adamlar da başa düşmürlər. Çox çətin olacaq. Ümid edirəm ki, o vaxta ki, mən azadlıqda olum. Rusiya Telekanalı da Sergey Strelyayev haqqında Həyat Həqiqəti və Tikanlı Məhəbbət adlı proqram hazırlayıb.
Yəqin razılaşarsınız. Səbrini və məsuliyyətini bir anlığa itirən hər kəs bu məhkumların yerində ola bilər. Amma kimsə onların yerində olmağa razılaşarmı? Yəqin ki, yox. Bax, bu yox sözünün hər bir kəsin daha da qətiləşdirməsi üçün rezonans göstərir. Heç bir kəsin bu məhkumların yerində olmasını istəmirəm. Açığını deyim ki, heç bir jurnalistin mənim yerimdə olmasını da arzulamıram. Çünki uzun illər həbsxanada keçirdiyim günləri hesablasam, məhkumların dili ilə desən, əməlli başlı srok eləyir. Hər dəfə cəza çəkmə müəssisələrində çəkilişlərdən sonra uzun müddət özümə gələ bilmirəm. Amma siz gələndə elə bil, azadlığı bir növ məndə canlandırdı ki, həqiqətən belə bir şey var. Çünki məhkumlara hər dəfə ümid aparan rezonans hər dəfə dərdlə geri dönür. Bizim proqramın zərbi məsələninə dönmüş rezonans göstərir. Allah göstərməsin sözlərini, bəzən tərsinə də söyləyirəm. Allah göstərir, bəlkə rezonans göstərməsin. Noyabr ayının 22-si Azərbaycanda ədliyyənin yaranmasının 100 illiyi tamam olur. Bu münasibətlə yaradıcı kollektivimiz adından Ədliyyə Nazirliyinin və Penitensiyar Xidmətin bütün əməkdaşlarını təbrik edirik. Mübariz Əsgərovun telelariyəsi. Məhkum ailələri və yaradıcı qrup göstərdikləri dəstəyə görə şəxsən Azərbaycan Respublikası Ədliyyə Naziri Cənab Fikrət Məmmədova və Nazir Muavini, Penitensiyar Xidmətin rəisi General Ceyhun Həsənova dərin təşəkkür edir.